Bu pandemiyle camiatı salıp eve, camiat pis gündedir. Siz onu bizden de yaxşı bilirsiniz, devlet de bilir. Gerek olmuyordu. Azərbaycanda yanvarın 5-dən etibarən ayı 92 markalı avtomobil benzinin pərakəndə satış qiyməti 1 litr üçün 90 qəpikdən 1 manata, dizel yanacağının pərakəndə satış qiyməti isə 1 litr üçün 60 qəpikdən 80 qəpiyə qaldırılıb. Bu isə o deməkdir ki, taksi xidmətlərinin də qiyməti qalxacaq. Paytaxtda bir neçə taksi sürücüsünün rəyini soruşduq. Kameramıza danışan və danışmaq istəməyən sürücülər benzinin və dizel yanacağının qalxmasına etirazını bildirdilər. Hələ şey hiss eləmirik, amma yəni cəmiyyətdə demək olmaz da ki, yeni qiymət demək olmaz elə. Osta cəmiyyətin vəziyyəti elə həmən iki kimi qabaq necə idi elə. Və sizin özünüzə necə təsir elədi? Əlbəttə təsir elədi. Hələ yaşayarıq görərik. Yəqin ki benzinlə işləyir maşın, yəqin ki biraz təsir eləyəcək. Ancaq əgər məsləhət biliblərsə belə deməli belə də olmalıdır. Məsələn, taksi işləyirsiniz, bu sizin gündəliyinizə necə təsir edəcək? 10% qalxıb, hələ bil ki 10% az qazanacaq. Razısınız bu qərarına? Razı olmayıb, neyin eməliyəm? Hökumətlə hökumətli eləmək olmaz. Əgər baş bilənlər biliblərsin ki, belə lazımdır, deməli belə lazımdır. Münasibət nə olacaq? Minən olmayacaq maşını, hər şey bu halıcıda, qiymətdə qalır. Yaxşı nəsə iş nə olmur. Necə təsir edir bax məsələn sizə? Almaq olmur benzində, bahadır. Bəyə 90 qəpik ala bilmirdik, 1 manata lap baha var. Biraz da qalxır. Gəlirlərinizə artım var mı bəs? Azalıb gəlir. Heç minən var ki maşına, yoxdur maşına minən. Gəlir çox azalacaq. Minən olmayacaq maşınlara, benzin bahalaşıb. Minən istəyik. Madəm gecə yaxşılaşdırırlar, benzin qiymətini qaldırırlar. Buna heç olmuşsa gün üzdən desinlər ki, benzin qaldırılır. Gecə birdən-birə benzin qaldırılır. Mən benzinin qalxmağını kəsib bir adamam. Bir köynə maşınım var. Olduqca pis baxıram bu benzinin baxmağı. Bu korona vaxtı, bu əziyyətli gündə qırağa çıxmamağına əlaqədar çox pis baxıram. Yəni mən inanmırdım ki, bizim dövlət bu qərarı qəbul edəcək. İlim bu vaxtında. Bax, necə təsir edəcək? Gəlirləriniz qalxır mı? Gəlinimiz harada, heç bir yerdə işləmirik, işimiz budur, gündə buna da 2 manat, 3 manat, o da heç benzindən, valla, bundan qabaq da benzindən baş-başa güclə işləyirdi, güclə. İndi heç minən də yoxdur, deməli, camiata təsir edir bu olmamazlıq, pulsuzluq camiata təsir edir, onsuz da təsir edilmişdi. Bu pandemiyle camiatı salıb evə, camiat pis gündədir. Siz onu bizdən də yaxşı bilirsiniz, dövlət də bilir. Gərək olmayıydı, məncə bu qədər. İqtisadçı Nazim Bəy Dəmirli isə deyir ki, bu qiymət artımı kənd təsərrüfatı da daxil olmaqla digər sahələrdə qiymət artımına səbəb olacaq. Bu səbəbdən hökumətin atdığı bu addım vətəndaşların sosial-iqtisadi durumunun pisləşməsinə gətirib çıxaracaq. Əslində 2021-ci ilin dövlət büdcəsi qəbul olunan zaman hökumət bir sıra hədəfləri elan etmişdi. Bu hədəflərdən əsas olan makroiqtisadi sabitlik, yəni manatın kursunun sabit saxlanması, həmçinin sosial yönümlü layihələrdə deyək ki, normal vətəndaşın təminatını təmin edilmək üçün sosial paketləri var idi. Üstəgəl inflyasiyanın da bir rəqəmli olacağı haqqında proqnozlar verib. Bunun fonunda ilin təzə başlanğıcında enerji daşıyıcılarından 92 benzinin və dizel yanacağının artırılması ilə bağlı addım haqlı olaraq vətəndaşlar tərəfindən, iqtisadçılar tərəfindən və digər şəxslər tərəfindən ciddi tənqid olunur. Bunun da səbəbi bəllidir. Çünki zəncirvari olaraq enerji daşıyıcıların qiymətinin artırılmışı digər xidmət və məhsulların maya dəyərini artırır və bu da həm qiymət artımını gətirir, istehlakçıların, vətəndaşların sosial vəziyyətini məhdudlaşdırır, pisləşdirir. Həmçinin, deyək ki, inflyasiyanı daha da sürətləndirir. Bununla da heç bir argument bizim hökumətin bu addımını, tarif şurasının bu addımını əsaslandırmağa yetərli deyil. Onu qeyd edim ki, əslində, bütün ölkələr üzrə, yəni neft ölkələri üzrə qiymətin dinamikasına biz baxmış olsaq, əksər ölkələrdə, hətta ABŞ-da belə benzinin qiyməti bizimlə eyniləşib. Yəni, bizimki onlarla eyniləşib. Təxminən eynidir. Və bir çox, deyək ki,
araştırmalarda subut olunur ki, əksər ölkələrdən, neft ölkələri olan ölkələrdən Azərbaycan Azərbaycan vətəndaşları daha bahalı benzin və dizel almaqda məcburdurlar. Baxmayaraq ki, o ölkələrdə orta əmək haqqı Azərbaycandan hətta bir neçə dəfə çoxdur və yaxud kifayət qədər çoxdur. Və hesab edirəm ki, hökumətin ola bilər ki, pandemiya dövründə, pandemiyanın davam olan istiqamətdə vergi gəlirlərinin azalması fonunda bu addım atması məcburidir, məcburi olub. Adam onu da insanlara açıq-aşkar elan etməlidir və deyək ki, bu qiymət artımından əziyyət çəkən sahələrə, o cümlədən kənd sərfanın digərlərinə müxtəlif təşviq addımları atılması haqqında mesaj verməlidir. Həm də vətəndaşların bu vəziyyətini pisləşdirdiyinə görə sosial paketləri artırmaq haqqında hökumət izahat verməli idi. Belə olan şəraitdə təbii ki, insanlar bunu anlayışla qarşılayardır. Ancaq indiki argumentlər hansı ki, həm ekologiya ilə bağlı, yəni bu alt üst olur. Çünki ekologiyanın qədərini bilən hökumət gərək elektromobillərin rüsumsuz gəlməsini təmin etsin. Həmçinin belə demək mümkünsə, ölkədə digər ekoloji problemlər var ki, ona kifayət qədər diqqət ayrılmır. Yəni bu ekologiya ilə bunu əlaqələndirmək doğru deyil. Eyni zamanda dediyim kimi bu qiymət artımını da qonşu dövlətlərdə hansı ki enerji daşıyıcılar burada bahadır, hansı ki həmin məhsulları idxal edirlər, həmin qiymətin formalaşmasında da deyək ki vergi və rüsumlar var, bu ölkələrlə müqayisə etməkdə qüsurludur. Beləliklə yekun olaraq onu deyim ki, hökumətin atdığı addım vətəndaşların sosial vəziyyətinin daha da pisləşdirilməsinə, eyni zamanda zəncirvari qiymət artımına gətirib çıxardacaq. Azərbaycan həm də idxal məhsullarından asılıdır. Biz nə qədər subsidiyalar versək də kənd təsərrüfatına və digər sahələrə 2021-ci ilin dövlət büdcəsində əlavə dəyər vergisinin strukturuna biz baxdıqda görürük ki, yenə də ölkəyə idxal olunan mallardan toplanan əlavə dəyər vergisi, yəni idxal əlavə dəyər vergisi təxminən 28% ölkədə istehsal olunan əlavə dəyərdən toplanan vergilərdən daha çoxdur. O, onu sübut edir ki, illər boyu hansı ki Gömrük Komitəsi elan edir ki, daxili istehsalı qoruyuruq, daxili istehsalı stimullaşdırırıq, bu da iflasa uğruyub və kənd təsərrüfatına ayrılan vəsaitlər də əslində kağız üzərində paylaşılmaq mexanizmi illər boyu davam edirdi. İndi də bu subsidiyaların nəticə verəcəyinə mən inanmıram. Kənd təsərrüfatında cümlən Azərbaycanda istehsalı artırmağın yeganə yolu monopoliyadan imtinadı, məmur sahibkarlığın ləğvidir və hər bir kəsin hüquqi və fiziki şəxslərin qanun qarşısında bərabərliyini təmin etməkdən keçir və bunu etməyincənə qədər biz təbii ki, nə özümüzü təmin edə biləcəyik kənd təsərrüfatı məhsullarından, nə də ki, qeyri neft sektorunu ciddi inkişaf etdirə biləcəyik. Yəni, bunun yeganə yolu, dediyim kimi, monopoliyanın ləğvindən keçir.